Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev, hər birinizi salamlayıram. Bu günləri sizlər üçün sayc 39-cu sınağın izahını verəcəm. Miq və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri, eyni zamanda liseylərə hazırlaşan ibtidai sinif şagirdləri 5, 6, 7-ci sinif şagirdləri də bu sınaqlarımızdan yararlana bilərlər. Keçək suallarımıza. Demək, 1-ci sualda bizə deyir ki, ədədi ortası 37 olan 6 ədəddən hansı ədədi silmək lazımdır ki, ədədi orta 32 olsun. Əvvəlcə biz ədədlərin cəmini tapaq. 6 ədədi 37-yə vursaq, bu eləcə 222 Sonra deyir hansı ədədi silmək lazımdır ki, ədədin orta 32 olsun. Yəni 6 ədəddən 1 ədədini siliriz, qalır 5 ədəd və 5-in də 32 olur ədədi ortası. 5 x 32-yə bu verir 160. 220-dən e, demə 222-dən çıxırıq 160-ı, qalır 62. Yəni silinən ədəd neçə imiş? 62 imiş. Cavabımız B variantı. 2-ci sualımıza baxaq. 2-ci sualda deyir ki, iki zər eyni zamanda atıldıqda düşən xollar cəminin 7 olması hadisəsinin ehtimalını tapın. İki zər atlanda mümkün hallar, yəni olur 36. Yazılacaq məxrəcdə 36. İndi görə iki zər at, üç zər atılırsa, düşən xollar cəminin 7 olmasını hansı verə bilər? Nəsam verir 1-nə 6, 6-nə 1 verir. 2-yə 5 verir, 5-nə 2 verir. Bunların cəmi onlar 7. 3-nə 4, 4-nə 3. Və normalda bunların 1 2 3 4 5 6 6 olacaq. 36-da 6. Yəni 36-da 6 ixtisar gedəcək, 6-da 1 qalacaq. Cavabımız olacaq C variantı. Növbəti sualım sənədəsi aid olan sual tiplərindəndir. Deyir ki, üçbucağın bir tərəfi 8 santimetr, digər tərəfi 15 santimetr olarsa, üçbucağın perimetri ən çox neçə santimetr olar? Demək, bir tərəfi 8-dir, bir tərəfi 15-dirsə, üçüncü tərəfi tapmaq üçün biz bu iki tərəfin ən çox olması üçün toplayıb bir çıxacağıq. 15 + 8 = 23 23-dən də 1-i çıxırıq, qalır 22. Yəni 3-cü tərəf oldu 22. Və sonra bunun perimetrini tapırıq. Yəni P bərabərdir P bərabərdir a + b + c. 22 + 8 + 15. Bu da verir 45 sm. Cavabımız C variantı. 4-cü suala keçirik. 4-cü sual müqayisəyə aid olan bir sual tipidir. Müqayisəyə aid olan sual tipidir. Deyir ki, A * 6, B * 4, C * 11 = D * 2. ABCD ədədlərini artan sıra ilə düzün. Burada əgər ki hərfin yanındakı əmsal kiçikdirsə bu hərfimiz, ə, ədədimiz ən böyük, böyükdürsə bu ən kiçik olacaq. Artan sırayladirsə, yəni azdan çoxa doğru düzəcək. Birincisi baxırıq C vur 11. Yəni birinci olacaq C. Sonra C-dən kiçik, C-dən böyük olacaq A. A-dan böyük olacaq B, ən böyük olacaq D. C A B D. Cavabımız E variantı. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualda bizə deyir ki, 37-dən 143-ə kimi ədədlər bir-birinə vurduqda hasil neçə sıfırla qurtarar? Biz 37-ni bölərik 5-ə. Görək bura qədər neçə sıfır var. 37-ni 5-ə böləndə 7 dəfə düşür. Xalıqla işimiz yoxdur. 7 5-ə bölünsə 1 də bölürük. Demək, e, burada natamam qismətləri topluyuruq. 7 üstəcə 1. 7 üzərinə gələnsün 1. Oldu 8. <laughs> Sonra təzədən 143-ü bölürük biz 5-ə. Düşür 28. Xalıqla yenə işimiz yoxdur. 28-i 1 də 5-ə bölürük. düşür 5. Tapdığımız 5, əgər ki yenə 5-ə bölünürsə, bir də böləcəyik 5-ə. 1. İndi burdan baxaq. 28 üzərinə gəl 5, üzərinə gəl 1. Bu da eləyəcək 34. Və 34-dən çıxırıq 8-i 26 0-la bitəcək. Yəni 37-dən 143-ə qədər ədədlər bir-birinə vursaq 260-la bitmiş olacaq. Sonra növbəti sualımız 6-cı sualdır. 6-cı sualda bizə deyir ki, eyni güclü 18 fəhlə bir işi 16 günə görür. Görürsə fəhlələrdən 8-i bu işi neçə günə görər? Burda 18-i vurarıq 16-ya, işin miqdarını taparıq. Yəni olur 288. Sonra deyir bu fəhlələrdən 8-i bu işi neçə günə görə bilər? 288-i bölərik 8-ə, düşəcək 36 gün. Cavabımız oldu 36 gün. C variantı. Sonra keçirik növbəti sualımıza. 7-ci sualımıza. 7-ci sualda görək bizə nə deyir. Milliliklərə qədər yuvarlaqlaşdırdıqda 28000 alınan ən kiçik rəqəmləri müxtəlif natural ədədin rəqəmləri cəmini tapın. Milliliklərə qədər yuvarlaqlaşdırıb 28000 alınıb. Biz demişdik ki, milliliklərə qədər yuvarlaqlaşdıranda ən kiçiyə də tapmaq üçün 500 çıxarıq. 500 çıxdı, qaldı 27500. Amma rəqəmləri müxtəlif deyil. Ən kiçik olması üçün 0-la işimiz yoxdur. 5 də qalar yerində, çünki 7-ni artım verən bu 5-dir. Amma burdakı 0-ın yerinə ən kiçik bir dənə bir rəqəmi ata bilərik. Olacaq 27 1501. Rəqəmləri müxtəlif oldu. Və bunun rəqəmləri cəminin bizdən soruşur. 2^7 + 5^0 + 1. Toplasaq olacaq 15. Rəqəmlərin cəmi oldu 15. Cavabımız C variantı. Sonra keçəy növbəti sualımıza. Demək, burada neçəsi doğrudur deyir bizə? Birincisində yazıb 41 sentinir. 41 sentinir bərabərdir. Deməy baxaq. Deməli 1 2 3 4 5 5 dənə sıfır. Ağərcə ki biz birinci 41-i 100-ə vuracağıq, 100-ə vuranda 2 dənə sıfır atırıq sonra da minə vururuq, demə qramla olur. Demə bu doğrudur. Birincisi doğrudur. İkincisinə baxaq. İkincisində 400.000 desimetr. 400.000 desimetr 4 bərabərdir 400 kilometr. 400 kilometri, əziz müəllimlər, e, minə vuracağıq, metrə çevirəcəyik. Yəni 3 dənə sıfır atacağam yanına. Sonra biz də desimetrə çevirmək üçün bir dənə sıfır atarıq desimetr olur. 1 2 3 4 5 6 0. Amma burada nə isə sıfır verib 50. Deməli ikincisi yanlışdır. 1 doğrudur. 2 yanlışdır. Üçüncüsünə baxaq. Yazıb ki 15-də 4 saat. 15-də 4 saat o deməkdir ki 60 dəqiqənin 15-də 4-ünü tapırıq. 60-ı ölürük 15-ə, vururuq 4-ə bu 16 dəqiqə eləyir. 16 dəqiqəni də saniyəyə çevirmək üçün 16-nı vurarıq 60-a. Bu da eləyir 960 saniyə. Demək bu da doğrudur. Üçüncüsü də doğrudur. Sonra ə, keçək dördüncüsünə. Dördüncüsündə yazıb ki 30 hektar 30 hektar bərabərdir 3000 ar Hektardandan ara çevirəndə 100-ə vururuq, yəni 2 dənə sıfır atırıq. Demək 4-üncüsü də doğrudur. 3 də doğrudur, 4 də. 5-ə baxaq. 500 min santimetr bərabərdir 500 kilometr. 500 kilometri biz minə vuranda 3 dənə sıfır atırıq bura. Oldu, deməli 500 min metr. Amma santimetrə çevirsə 2 dənə də sıfır atmalıyıq. Demə bu yanlışdır. 6-cıda isə 14 desimetr kub. Desimetr kub bərabərdir 14 litr. Bəli, 14 e, deməli desimetr ilə litr bərabər olduğuna görə bu da doğrudur. Yanlış olan 2 dənəsidir, doğru olan 4 dənəsidir. Cavabımız D variantı. Sonra növbəti sualımız 9-cu sualdır. 9-cu sualda bizə deyir ki, 6-ya qalıqsız bölünən 5 müxtəlif iki rəqəmli ədədin cəmi 180-dır. Bu ədədlərdən ən böyüyü ən çox neçə ola bilər? Biz burada ən böyüyü tapmaq üçün iki rəqəmlər görə hansı ədəd 6-ya qalıqsız bölünür, ən kiçini taparıq. 12, sonra 18, 24, 30. 4-ün yazılan 5-incisini tapmaq üçün 180-dən bunların cəmini çıxarıq. Bu oldu 84 və 180-dan da də çıxarıq 84-ü qalacaq 96. Ən böyüyü ən çox 96 ola bilər. Cavabımız C variantı. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualda bizə deyir ki, çevrənin diametrinin 7 mislindən radiusunun 6 mislini çıxdıqda 32 sm olar. Bu çevrənin diametrini tapın. Yəni çevrənin diametrindən diametri D bərabərdir. Biz bilirik ki D bərabərdir 2 yerə. E, i̇ndi burada deyir diametrinin 2 7 e, mislin. Yəni 2-ni vurarıq 7-yə. Olacaq 14 r. 6 mislin çıxsaq 6 yer bərabərdir 32 santimetrə. Qaldı burada 8 r bərabərdir 32. r də bərabərdir 3 santimetr. 4 santimetr. 32-ni 8-ə bölsək 4 santimetr və diametrini soruşduğuna görə radius 4-dürsə, diametrdə 4 vursun 2 bərabərdir 8 santimetr. Cavabımız B variantı olacaq. Növbəti sualımız 11-ci sual olacaq. 11-ci sualda bizə deyir ki, indi saat 10:00-dur. 147 saat əvvəl saat neçə olub? Biz bu tipli məsələlər həll etmək üçün verilən 147-ni böləci 24 saata görə bunun içərisində neçə gün var? Demək, 24-ə bölsək 6 düşəcək, 144, qalıq qaldı 3. Alınan qalığı 1000-dan çıxarıq 3-ü, qalacaq 700. Cavabımız olacaq 700. Sonra desə toplayacağıqdı, əvvəl dediyinə görə çıxdıq. 12-ci suala baxaq. Deyir, məktəbə 900-də planlaşdırılan çatmağı planlaşdıran Aysel 8:48-də yolun ortasını keçmişdi. O həmin sürətlə davam edərək məktəbə təyin etdiyi vaxtdan 1 dəqiqə tez çatdı. Aysel bütün yola nə qədər e, dəqiqə zaman sərf etdi? Demək Aysel 9:00-da məktəbə planlaşdırıb ki, çatacam. Amma 8:48-də yolun yarısında idi. Baxaq, e, deməli burada qalacaq 2, burada da qalacaq 1 12 dəqiqə. Bu da oldu 0. Yolun bu qayda ilə getsə, bu qayda ilə getsə, 9 yox, 9-dan 1 dəqiqə test çatır. Yəni 1 dəqiqə test çatırsa 12-dən çıxırıq 1-i, qalır 11. Yolun yarısını 11 dəqiqə getsə, digər yarısında 11 dəqiqə gedəcək. Yəni 11-i vuracağıq 2-yə. 22 dəqiqə çatmış olar. 70 olar, zaman sərf eləmiş olar. Cavabımız B variantı. Sonra keçirik 13-cü suala. 13-cü sualda verilmiş ədədin milyonluqlar sinifindəki rəqəmlərin cəmi neçədir? Gəl nə ədədi yazaq. 853 478 225 290 təkliklər, minliklər, milyonluqlar, bu da milyardlıqlar. Milyonluq düşdü bura. Deməli 3 4 7. Bunun da rəqəmləri cəminin 3 üstə gəlirik, 4 üstə gəlirik 7-ni. 3 üstə 4 gələndə 7 7 üstə 7 14. Cavabımız olacaq E variantı. Sonra növbəti sualımız 14-cü sualdır. Bizə deyir ki, süd ilə dolu bidonun çəkisi 54 kq-dır. Bidondakı südün 7də 5-ini boşaldılsa, çəkisi 19 kq olar. Boş bidonun çəkisini tapın. Süd üzərinə gəl bidon bərabərdir 54 kq. Ağərcə 7də 5-i boşdusa, 7də 2-si doludur. 7də 2-si üzərinə gəl bidon bərabərdir 19 kq. Bidonla bidonu silirik. Burada 7də 7 deməkdir. 7dən -də 7-dən çıxırıq 7də 2-ni, qalır 7də 5. 54-dən də 19-u çıxsaq, qalacaq 35. İndi baxaq. Əgər ki, əgər ki 7də 5 hissəsi 35 kq olan ədədi tapırıq. S bərabərdir, yəni süd bərabərdir 7 * 35 / 5. 35 ilə 5 ixtisar gedəcək. 7 * 7 = 49. Ümumi südün çəkisi oldu 49. Və bizdə də necə idi? Deyirdi ki, bir donla südün çəkisi 54-sə 54-dən çıxırıq 49-u, qalır 5 kq. Bu 5 kq boş bidonu çəkdi. Cavabımız D variantı. Sonra keçəcəyik 15-ci suala. 15-ci sualda bu da kəsr məsələlərinə aid olandı. 15-ci sualda deyir ki, parçanı bir ucundan 7-də 3 hissəsini kəsilsa Orta nöqtəsi yerini 18 sm dəyişir. Bu parça nəvəlkə uzunluğunu tapın. Bu tiplərdə sürüşən hissə 18 sm-i vurmalıyıq 2-yə. Bu verir 36 və 7-də 3 hissəsi 36 olan ədədi tapacağıq. Yəni x də bərabərdir 7 * 36 / 3. 36 ilə 3 ixtisar gedəcək. Burda qalacaq nəça? 12, 12-ni də 7-yə vursaq 84 sm olar. Yəni əvvəlki uzunluq 84 sm olub. Cavabımız C variantı. Növbəti sualımız 16-cı sualdır və tənliklər mövzusuna aid olan bir sualdır. Baxaq. Bu tənliklər mövzusu naided olan bir sualdır. 3 mötərzə 29 üzərinə gəl x/2 üzərinə gəl 13 - 25 - 13 e, vur 6 bərabərdir 54. Bir-bir burdan işləyəcəyik. Demə e, burda necə yazarıq? 54-ü 6-ya bölərik, düşəcək 9. Sonra 9-un üstünə 13-ü gələcək. Oldu 22. 22-ni tapdıq. Bir mötərizə silindi getdi. Sonra növbəti mötərizəni siləndə 25-in üstünə 22 gələcəcək, çünki qabanda ki mənfidir. Oldu 47. Sonra 47-dən 13-ü çıxacaq, çünki plustdur burada. 13-ü çıxanda qalacaq 34. İndi belə artıq bir mötərizə də silindi. Gəldik çatdıq bura olacaq 29 üzərinə gəl x/2 = 34-ə. 34-dən 29-u çıxacağıq, x/2 bərabər olacaq 5-ə. x də bərabərdir. Bölmədsə vuracağıq. 5 * 2 = 10. İndi bizdə bunun rəqəmləri cəmini soruşur. 1-in üstünə 0 gələcək, olacaq 1. Cavabımız B variantı. 17-ci sual. Qız ilə deyir, anasının yaşları cəmi 7d2-dir. Qız anası yaşda olanda ikən xeyr, iksinin yaşları cəmi 95 olacaq. Ananın indiki yaşını tapın. Bax, bir qız var, bir də anası olsun. Qızın yaşı 2x-dir, anasının yaşı 7x-dir. Qız anası yaşda olanda, yəni 7x-da olanda görə neçə il fərq edilir? 5x ilə fərqlidir də. Bu da 5x ilə artacaq, olacaq 12x. Hazırda, yəni bunların indiki bu vəziyyətdə yaşlarının cəmi 95-dir. 7x üzərinə gəl 12x bərabərdir 95-ə. 19x bərabərdir, 19x bərabər 95-ə, x də bərabərdir 19-u 95-i 19-a bölsə 5 düşür və hazırkı yerinə aparbsaq 5 7-nin 5 vursun 7 35. Ananın hazırkı yaşı 35 olacaq. Cavabımız B variantı. Növbəti sualımız 18-ci sualdır. Sürət mövzuna aid olan sual tiplərindəndir. De. Demə, dirsək motorlu qayıq sala çatmaq istir. Yəni sal çayın sürəti deməkdir. 4 km/saat sürət çayın sürəti 4 km/saat sürət. Qayığın sürəti isə 14 km/saatdır. İndi onlar arasındakı məsafə 64 kilometrdir. 4 saatdan sonra onlar arasında məsafə nə qədər olar? Deməli, matorlu qayığın qayıq sala çatmaq istir. Motorlu qayığın sürəti verib bizə 14. Çayın sürətini verib 4 kilometr. Əgər ki, deyək ki, eyni istiqamətdə olacaq. Çünki sal hərəkət elərsə, motorlu qayıd da bunun arxazınca gedirsə, demə eyni istiqamətli sürət məsələsi olur. Və burada nə edirik? 14-ün üstünə 4 gəlirik, olur 18 kilometr. Bu motorlu qayığın çayın axını ilə sürətidir amma sağın da sürəti, yəni çayın sürəti 4 kilometrdir. 18-dən təzədən 4-ü çıxırıq. Eyni istiqamətli sürət məsələlərində sürətlər çıxılır. Bu e, sağın sürətidir, bu da motarlı qayığın sürətidir. Fərq oldu 14. 4 saatdan sonra deyir. 14-ü vurarıq 4-ə. E, deməli olacaq 56 kilometr. Ümumi də 64 kilometrsə, çıxarıq 56-nı, qalacaq 8. 8 kilometr aralarındakı məsafə qalacaq. Cavabımız C variantı. Sonra növbəti sualımız, e, demək 19-cu sualdır. 19-cu sualda e, kol sərçə məsəllərinə, otaq məsəllərinə aid olan bir sualdır. Deyir ki, 3 otaqda 62 adam var. 1-ci və 2-ci otağın hər birindən 3-cü otağa 6 adam keçdi. 3-cü otaqdan isə 8 adam çıxıb getdi. Bundan sonra otaq hər üç otaqda eyni sayda adam qaldı. Əvvəlcə 3-cü otaqda neçə adam var idi? Bax, 1-ci otaq, 2-ci və 3-cü otaq. Ümumi 62 nəfər adam var. Bundan 8-i çıxıb gedəndən sonra eyni bərabərləşdirib çıxıram 8-i, qaldı 54. Fəali 4-ü bölərik. 3 eyni saydadır axı. 18 18. Bax burada oldu 18, burada oldu 18, burada da oldu 18. İndi otaqların içərisində yer dəyişmə eləyənləri geri qaytararıq. Burdan 8-i 6-sını bura qaytaracağıq. Burada qaldı 18-dən çıxdıq 6-sını, qaldı 12. Təzədən burdan 6-sını bu otağa qaytarırıq. 6 buna getdi, 6 da buna. Bir də 6-sını qaytardıq, qaldı 6 nəfər. Evə e, demək bu otaqdan çıxıb tərk eləyənləri də geri qaytarırıq. 6 üstünə gəlinsin 8 nəfər tərkilib getmişdi. Qaldı 14 nəfər. Əvvəlcə 3-cü otaqda 14 şəxs olub. Cavabımız B variantı. Növbəti sualımız 20-ci sualdır. 20-ci sualda Demə bir mağazadan 1600 kq, digərindən isə 2000 kq alma satıldı. Birinci mağaza ikincidən 16 kisə az alma satıbsa, ikinci mağazada da cəmi neçə kisə iki mağazada da cəmi neçə kisə alma satıldı? Yəni ümumi mağazalardakı almaların kisələrini soruşur bizdən. Demək, birinci mağazada var 1600 kq. satıb. İkinci mağaza isə 2000 kq satıb. Fərqinə baxaq. 2000-dən çıxarıq 1600-ü. Qaldı burada 400. Bu 400 kq 16 kisədənsə, fərq 16 kisə verir. 16-ya böləri düşəcək 25 kq. Yəni hər kisə ən tərəfində 16 kq alma olubsa ümumi iki mağazanı soruşursa 1600 üzərinə gəlinsün 2000 bu da elə e, 3600 kq 3600 kq-u bölərək 25-ə ümumi 2 e, sələnin sayı olacaq 144 kisə cavabımız oldu 144 B varyantı